Rusiya prezidenti Vladimir Putin Peterburq Beynəlxalq Forumu çərçivəsində xarici media orqanlarının rəhbərləri ilə görüşüb. Görüşdə ölkə başçısı Rusiya-Ukrayna müharibəsi, Qərb dövlətləri ilə Azərbaycanla münasibətlər, Qəzzadakı son vəziyyət kimi bir sıra mövzulara toxunub, suallara cavab verib. Putin müsahibəsində həmçinin nüvə xəbərdarlığı edib. Rusiya prezidenti Vladimir Putin növbəti dəfə maraqlı cavablar ilə diqqət çəkib, dövlət başçısının xüsusilə nüvə silahı ilə bağlı söylədikləri ajiotaj yaradıb. Qərb dövlətləri düşünür ki, Rusiya bu silahdan heç vaxt istifadə etməyəcək. Nəzərinizə çatdırım ki, bizim nüvə doktrinamız var. Orada qeyd olunanlara diqqət yetirin. Kimsə suverenliyimizi, ərazi bütövlüyümüzü təhdid edərsə, sərəncamımızda olan bütün vasitələrdən istifadə edəcək. Putin Ukraynada hərbi əməliyyatların dayandırılması ilə bağlı sualı da cavablandırıb. Bildirib ki, bu barədə bir müddət əvvəl Birləşmiş Ştatlar prezidenti Joe Biden də ona məktub göndərib. Ukraynada döyüş əməliyyatlarını dayandırmaq üçün nə etmək lazımdır? Prezident Bidenə dediyimi sizə də deyə bilərəm. Ukraynada döyüş əməliyyatlarının dayandırılmasını istəyənlər ilk növbədə onların silah təminatını dayandırmalıdırlar. Bundan sonra döyüşlər 2, maksimum 3 aya bitəcək. Vladimir Putinin açıqlamalarını şərh edən Rusiyalı ekspert Sergey Markov yılın sonuna qədər Rusiya-Ukrayna müharibəsinin genişlənə biləcəyinə diqqət çəkib. Bildirib ki, eskalasiya üçün Rusiyanın əlində geniş imkanlar var. Ukraynanın uzaq mənzilli silahlarla təmin edilməsinə gəlincə, ekspert vurğulayıb ki, NATO ölkələri bu adımlar ilə artıq müharibəyə qoşulublar. Putin Ukraynanın qərb silahları ilə Rusiyanın ərazilərini vuracağı təqdirdə qərbi mövqelərini atəşə tutmaları üçün müvafiq qüvvələri silahlandıracağını deyib. Hazırda belə mövqe Qırmızı Dənizdəki Husilər hesab olunur. Belə ki, bir qisim silahların Husilərə verilməsi ilə Qırmızı Dənizdəki Birləşmiş Ştatlara və Birləşmiş Krallığa məxsus gəmlərin vurulacağı təxmin olunur. Nüvə silahına gəlincə, Putin açıq şəkildə bəyan etdi ki, Rusiya hökumətinə və ya ölkənin nüvə obyektlərinə hər hansı təhlükə yaranarsa, bu vasitədən istifadə olunacaq. Ukraynalı ekspert Aleksandr Kovalenk isə Rusiyanın təhdidlərinin boş sözlərdən ibarət olduğunu diqqətə çatdırıb, vurğulayıb ki, indi Rusiya hökuməti də, dövlət başçısı da geosiyasi mənada ciddi qəbul edilmir. Onun işi gücü ətrafdakıları təhdid etməkdən ibarətdir. Ukrayna Qırım ərazisində Rusiyaya məxsus hərbi obyektləri məhv edəndə də, Qərb Kiyevə müxtəlif silahlar verəndə də təhdid edilmişdir. Hətta rusiyalı politoloqlar həmin vaxt dedilər ki, Ukraynaya ağır texnikaların verilməsi nüvə müharibəsinin başlanğıcından xəbər verir. İndi də Kreml Ukraynanın Rusiya şəhərlərinə hücumunu qırmızı xətt adlandırır. Ancaq xatırladım ki, biz Rusiyanın şəhərlərinə artıq atəşə tutmuşuq. Düşünürəm ki, müvafiq şəxslər prezident Putinə məlumatı vaxtında çatdırmalıdırlar. Qeyd edək ki, uzun müddətdir Rusiya Ukraynanı Birləşmiş Ştatları və Qərb dövlətlərini nüvə silahından istifadə etməklə hədələyir.